əgər mən müstəntiq olsaydım, əvvəlkilərdəkilər kimi və elə iş düşsəydi, həmin o maşını yandıranı, adam bıçaqlayanı mən cinayət məsuliyyətinə cəlb eləməzdim. Niyə? Çünki son zərurətdir. Balası işıqsız qalır, susuz qalır, qazsız qalır. Bir də koronavirus dövrüdür. Koronavirusu tutula bilər, qripət durub ölə bilər. Öz balasının həyatını qorumaq üçün hücum eləyir, hücum etməyə məcbur edilir dövlət tərəfindən. Deməli, qaz pulu, su pulu, işıq pulu yığanlara. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən hər birinizi salamlayıram. Efirdə mən Şamil Emin sizinləyəm. Bugünkü qonağım isə Azərbaycan Liberal Partiyasının sədri Əvəz Temirxandır. Əvəz bəy, xoş gördük sizi. Sağ olun. Əvəz bəy, müharibə bitəndən sonra artıq üçüncü dəfədir ki, Rusiya, Azərbaycan və Ermənistan dövlət başçıları bir araya gəlib bəyanat verdilər. Qarabağ məsələsindən bağlı bəzi razılaşmalar əldə etdilər. Ancaq buna rəğmən bilirsiniz ki, sonuncu noyabr 26-da keçirilən Soçi görüşündən sonra dekabrın 8-də Ermənistanın növbəti təxribatı nəticəsində Kəlbəcər istiqamətində bir hərbiçimiz şəhid oldu. Bundan sonra dekabrın 10-11-də də bu təxribatlar davam etdi. Bununla bağlı yəqin ki, məlumatlısınız. Xarici İşlər Nazirliyi Ermənistanın təxribatlarını pisləyən bəyanat yayıb. Bu halda Ermənistanın yəni təxribatları davam etdiyi halda Ermənistan Azərbaycan arasında böyük sülh sazişinin imzalanacağını, eyni zamanda delimitasiya, demarkasiya məsələlərinin həllini tapacağını və hər iki dövlətin bir-birinin ərazi bütövlüyünü tanıyacağına inanırsınızmı? Ermənistan sülh prosesini uzadır və bu uzatmalar Azərbaycana yox, Hayastana xeyir edir, fayda getirir. Mən Hayastan deyirəm ona görə ki, Ermənistanın səhvəmiz deyirik. Biz qədim Türk adını veririk haylara. Biz onu Hayastan adlandırmalıyıq, onu sıxışdırmalıyıq Hayastan çərçivəsinə və bütün özləri özlərinə hay deyirlər buna. Biz də onlara hay deməliyik. Özləri bizə tövbəyir, biz də özümüzə tövbəməliyik. Və onları sıxışdırmaq lazımdır. Özlərini adlandırdıqları hüquqi adın miqyasına. Millətlərin adı iki cür olur. Bir var özünü adlandırma, Samo, Nazvanya. Bir də var İno, Nazvanya. Başqalarını verdiyi ad. Başqalarını verdiyi ad, Ermənistan adını biz vermişik onlara. Onlar haydılar əslində. Və Ermənistan deməklə xaçpərəst Alban türklərini də sanki onlara qatmağa razı olmuşuq. Rus İmperiyasının imperatoru Bilisqiz 1836-cı ildə 11 martda fərman verib ki, Alban kilisəsi ləğv olunsun və Hay Apostol kilisəsinə tabi olunsun. 1911-ci ildə Haylar həmin Alban Apostol kilisəsi, hansını ki biz indi Bərpəyli Apostol kilisəsinin deməli, arxivini yandırıblar. Yeri gəlmişkən Rusiyada, yəni imperiyanın mərkəzində universitetlər, banklar, hakimiyyət, kütləvi informasiya vasitələri, tarix institutları, tarix birlikləri və arxivlər doludur haylarla. Biz isə deyirik ki, biz özümüzü təcrid edirik. Yox, gəlin özümüzü təcrid edək, gəlin rədd olsun filan kəs, heç bir əməkdaşlıq yoxdur və qaylaqı və s. və bir növ siyasətə bizim Azərbaycanda bəziləri qarğıməndə qoz var kimi baxır. Üstünə gəlirəm, vurum kimi baxır. Heç vaxt nə əvvəlcədən düşünmür, nə sonra düşünmür ki, özü öz başına nə oynar. Mən hesab edirəm ki, bu prosesin uzanması hayların xeyrinədir. Çünki Hayastan məğlub ölkədir. Və onlar öz yaralarını müalicə eləyib, sağaldı. Bizə qarşı yeni torba iddialarında ola bilərlər və olacaqlar da.
bizim Azərbaycan vətəndaşı düşünməsinlər ki, ermənilər bizə qarşı müharibə etmək üçün, onun üçün müharibə etmək niyyətini bir dəfəlik edirlər. Və biz ilk növbədə toponim məsələlərini qoymalıyıq. Toponim etnomin, şəhərlərin, kəndlərin, dağların, çayların, gədirlərin, adlarını və Ermənistan qarşısında iki şərti əsasən qoymalıdır. Birinci, Haydata məsələsi, Haydat ismi. Nasizmin bir növü kimi pisliyir, söz verir ki, bir daha heç vaxt, bir daha heç vaxt qonşulara qarşı ərazi iddiasında, mədəniyyət iddiasında hətta bulunmayacaq. Və ondan əlavə, torpaqların adını qaytarmalıdır. 1828-ci ildə hansı adlar var idisə, həmin onları qaytarmalıdır əvvəlki adlara. Hətta Qarabağ xanlığı 1805-ci ildə Kürəkəy müqaviləsini zanırıb Qarabağ xanlığı Rusiyanın tərkibinə qatılıb. Hətta 1805-ci ildə bugünə kimi etnonimləri, toponimləri qaytarmalıdır öz yerinə. Niyə? Çünki beynəlxalq hüquqda hansını ki, yürütmən heç nə bilməyən bir çox dostlarımız da təbliğ eləyir və səhvən beynəlxalq hüquq, belə dedi, beynəlxalq hüquq, elə dedi, amma beynəlxalq hüquqda heç xəbəri yoxdur. Bilmir ki, beynəlxalq hüquq nədir və beynəlxalq hüququn neçə növü var və ləxir və s. İndi mən bu məsələni qayıtmaq istəmirəm və toponim, birinci toponimlər, etnonimləri qaytarmalıdır, o cümlədən Hayastan olmalıdır. Hayastan olanda biz Hayastan axtaracaq, tarixdə axtarmalı olanda Hayastan tapılmayacaq. İrəvan xanlığı tapılacaq, Naxçıvan xanlığı tapılacaq, Qacarlar tapılacaq, ondan sonra Afşarlar tapılacaq, Səfəvilər tapılacaq, Qarabağ xanlığı və s. tapılacaq. Və ondan sonra mütləq etnonim toponimləri qoyub və köhnə adını qaytartmağa məcbur eləməliyik Ruslara. Və Ruslar bunu edərlər, mənə belə gəlir ki, biz edərlər, diplomatik yanaşsaq edərlər. Çünki Rusiyanın Ermənistan üzərində böyük haqqı var dırnaq arasında olsa da, yəni Ermənistan öz dövlətçiliyinin haylar, Rusiya borçludurlar. Ruslar da onlara demədilər ki, deməlidirlər ki, bax bu torpağın adı belə olur. Mən İrəvan xanlığını işğal eləmişəm. İrəvan xanlığının bayrağı da Parfiyanın bayrağı olur. Partiyanın. Nəyə ki? Makedon İskəndərin törəmələri, silevkiləri buradan qovan Parfların, Barsların, yəni Barsların, yəni Türklərin bayrağı olub. Mən vermişəm sizə dövləti, mənə qulaq asmalısınız, fransızlara yox. Əvəz bəy, bir məlumat yayılıb, Türkiyə-Rusiya monitoring mərkəzi fəaliyyətə başladığından bəri 200-300 dəfə erməni separatçıları atəşkəsi pozub. Bu barədə TRT Haber telekanalı məlumat yayıb. Ancaq bilirsiniz ki, ötən bir il ərzində Rusiya tərəfi bu barədə heç bir məlumat yaymayıb. 200-300 dəfə atəşkəsin pozulması əslində çox böyük, ciddi bir rəqəmdir. Bəli, ötən bir il ərzində. Maraqlıdır, Rusiya niyə bu barədə məlumat vermir, niyə məlumat açıqlamaq istəmir? Ona görə ki, Hayastan adlı bir qarnizon Rusiyanın proksisidir, proksi deyirlər ona, beynəlxalq aləmdə, yəni əlaltısıdır. Şımarıq uşağıdır, dəcəl uşağıdır. Onun dəcəlliklərinə Rusiya dözür. Amma müəyyən vaxta qədər dözür. Elə bir zaman gələr ki, Hayastan növbəti dəfə Azərbaycana hücum edəndə və Azərbaycan cavab verməyə məcbur olanda Rusiya deyər ki, Azərbaycana. Elə bir zaman da gələr. Ancaq biz siyasilərdə belə qarşılayırlar. Dünyada ən tanınmış Ulamat millətlərdən biri ki, millətləşmiş yeni toplum üçün Yahudilər. İsraili Stalin qurur. Stalin. Hətta Ben Gurion'un İsrailin qurucusu, qurucu başnazirinin başınızdan Stalin'in şəkili varmış. 1 may qeyd edirlər. Məqamı gələn keçdi Amerika mütələri. Siyasət saman altına su yeritməkdir, qarğı məndə qozlardır. Siyasət maraqlarının toqquşmasıdır. Bizimkilər elə bilir ki, siyasət ilahi məhkəmədir. Yəni Allah Taalanın qurduğu ədalət məhkəməsi. Xeyr elədir. Ona görə də biz bütün hallarda
mənim ölkəm həmişə haqlıdır prinsipini əsas götürərək biz payları yerində oturtmalıyıq. Xüsusən həm də ona görə ki, Rusiya özü bir neçə dəfə Putin bir neçə dəfə Qarabağ bütün torpağının Azərbaycanın beynəlxalq hüququ tərəfindən tanınmış torpağı olduğunu bəyan edir. Və biz Alban məsələsini gündəmə gətirməliyik. Dağlıq Qarabağ deyilən keçmiş əraziyə Xankəndi bölgəsində yaşamış hələlik Azərbaycan vətəndaşı olmayan xaçpərəst Albanları öz milli və dini kimliyinə qaytarmalıyıq. Hətta dövlət büdcəsindən də bunun üçün nəsə ayıra bilərik. Albanları hayla hayastandan və Rusiyadan qoparmalıyıq. Ondan sonra Azərbaycan-Rusiya münasibətlərini, Türk dünyası Rusiya münasibətləri haqqında oturub danışmaq olar. Bunun üçün ən qədər üsul var, yol var. Yəni, elə eləmək olar ki, Rusiyada Türkiyənin və Azərbaycanın Türk dünyasının dediyini edə bilər. Ama bunu etmək üçün diplomatiyanın ücəliyi lazımdır. Mən təklif eləmişəm bu günlərdə, yerin təklif edirəm. Deməli, Türklərin, İndoavropalıların və Semitlərin barış gününü elan etmək lazımdır. Bu coğrafiyada yaşayan bütün xalqların barış günü. Bunlar bircə bir hamı maraq üstündə, maddi maraq üstündə müharibə edir. Bunların hamısının maddi maraqını birləşdirən hər hansı bir fövqəl şirkət yaratmaq olar. Bir beynəlxalq iqtisadi təşkilat yaratmaq olar ki, bütün xalqlar orada sosial nə qədər yaşayır, sosial səhmdar ola bilər. Sosial səhmdar. Yəni nə qədər ki, insansandır, oradan öz payını ala bilər. Və belə olduğu halda, Türklər, Semitlər, Hindavropalılar və Hindavropalılar bir-birinə müharibə salır. Əvvəz bəy, yəqin məlumatınız var, dekabrın 10-da 3+3 formatına daxil olan 6 ölkədən 5-i Moskvada Xarici İşlər Nazirlərinin müavinləri səviyyəsində görüşü keçirildi. Bu görüşdə ancaq Gürcüstan iştirak etməli. Baxın, bayaq da qeyd etdiyim kimi, Ermənistanın təxribatları davam etdiyi halda, Rusiya imperiya maraqlarını davam etdirdiyi halda, eyni zamanda İran da bilirsiniz ki, zaman-zaman Azərbaycanı təhdid edir. Bu halda bu 3+3 formatından bir gözləntiniz varmı? Yəni, bu formatda olan ölkələr heç də Azərbaycanla tarixən dost ölkələr deyillər. Məsələ burasındadır ki, idmanda bir anlayış var. Rəqibin öz zərbəsini, gücünü özünə qarşı inar. Bizdən böyük dövlətlər, istənilən böyük dövlət. İkinci diplomatiya yerisək, rəqibin gücünü bizim xeyrimizə yönətmək olar. Öz yanına yox, amma bizim xeyrimizə. Həm özünün xeyrinə, onun xeyrinə, həm də bizim xeyrimizə. Çünki onun xeyrinə olmasa, sözsüz ki, nisbət pozulacaq, sülh pozulacaq. Ona görə mən hesab edirəm ki, İran və Rusiya bir şey bilməlidirlər ki, nə qədər onlar Azərbaycanı sıxsalar, sıxılmış yay kimi bir gün Azərbaycanı ayağa qalxa bilər və öz maraqlarını müdafiə edib, həmin dövlətlərin maraqlarını heçə sana bilər və heçə indirə bilər. Buna görə də bu haqda düşünməlidir Rusiya və İran hakim. Bizim də diplomatiya incə olmalıdır. Biz hansı dövləti deyərlər, özünə məxsus dövlətin maraqlarını çığırqan tapdalayan hansısa şüarlar səsləndirməməliyik. Bütün ölkələrdəki türk toplumlarından bir əməkdaşlıq körpüsü kimi istifadə etməliyik. Və beynəlxalq hüquqda belə bir prinsip var, bir prinsip var. Dinç, bütün problemləri dinç yolunu həll etmək, ədalətini həll etmək. Hətta ən uca ədalətli prinsipdən də üstün bir prinsip var. Ən böyük ədalətli prinsip, deməli, birgə çiçəklənmə, birgə inkişaf etmək.
demək istəyirəm. Rusiyada, İranda bilməlidirlər ki, və bilirlər ki, Türk dünyası onların gələcəyi yoxdur. Türk dünyasının qonşunun əməkdaşlıq eləmək lazımdır. Və bu baxımdan bunu bizim siyasətçilər, diplomatlar nəzərə almalı və buna uyğun siyasət edilməlidirlər. Mən düşünürəm ki, Azərbaycan Türk dünyasının onurğa sütunu kimi mənə də biz ki mənə də dostum ki illiyi kimi, illiyi kimi onurğa sütunu Türkiyə sözsüz Azərbaycan Türk dünyasının körpüsü kimi həm İranlı, həm Rusiya ilə boş münasibətlər saxlamaqdadır saxlayır və doğru siyasətdir amma eyni zamanda onları açıq-açıq bildirməliyik ki onlar bizim maraqlarda nəzərə almalıdırlar və 3+3 prinsipi yox o müəyyən mənada Azərbaycana ikinci dərəcəliyidir. 4+2 prinsipi, 4+1 prinsipi eləmək lazımdır. Hətta Ermənistan qarşısında şərt qoymaq lazımdır ki, o bəziləri dedi hesablamalara görə 843 milyard dollar ziyan vurublar onlar bizə. Onları ödəmək şərti ilə, gələcəklər, gələcəkdə münasibətimiz yaxşı ola bilər, onları ödəmək şərti ilə. Azərbaycan türklərini öz doğumu torpaqlarına tutaq ki, Qaraküksər rayonunun Qaraküksər rayonu Hallavar kəndinə səhv edirlər o Kiravaq adı dəyəsən Qaraküksər Hallavar kəndinə qaytarmaq şərtiyle bunu obrazını deyirəm və Azərbaycanlar o qaytarmaq şərtiyle Albanları milli kimliyinə qaytarmaq şərtiyle Alman türklərini öz dini kimliyinə qaytarmaq şərtiyle onlara hüquqi subyekt milli hüquqi subyekt vermək şərtiyle Hayastanı federal dövlətə çevirmək şərti ilə haylar da faydalana bilərlər və bizə vurduqları ziyanı ödəmək şərti ilə haylar da bizim əməkdaşından bundan sonra, tanıyandan sonra faydalana bilərlər. Məsələn, tarixdə belə prinsiplə belə hallar çox olur. Almanya İsraili tanıyır. Eyni zamanda Almanya Holokostu da tanıyır və Almanlar, Almanya dövləti Yahudilər, Yahudi xalqına indiyə kimi ödənişlər həyata keçirilir. Öz ərazisində yaşamış insanların törəmələrinə pul ödəyir indiyə kimi. Onların Almanya qayıtmasına güzəkli şərait yaradır. Hayastan da Azərbaycanlıların Ermənistana qayıtışına güzəkli şərait yaratmalıdır və Albanların öz milli və dini kimliyinə qayıtışına güzəkli şərait yaratmalıdır. Əvəz bəy, insanları daha çox narahat edən sosial problemlərə diqqət getirmənizi istəyirəm. Yəqin bu günlərdə televiziyada izlədiniz, Lənkəranda Azərşığın əməkdaşının avtomobili yandırıldı. Ağdamda isə iki Azərşıq əməkdaşı bıçaqlandı, biri isə döyüldü abonent tərəfindən. Hətta bundan əlavə sosial şəbəkədə qəribə bir video paylaşılıb. Bir qadın işıq dirəyinə çıxan Azərşığın əməkdaşını ağasla döyür. Yuxarıdan səni düşməyə qoymayacağam deyir. Baxın, bu kommunal haqları insanları bu dərəcədə cinayət törətməyə sövq edir, ödəyə bilməməkləri səbəbindən. Bu halda insanları bu dərəcədə cinayət həddinə çatdırmaq doğrudur mu? Bunların aşağı salınmasına ehtiyac var mı? Əlbəttə doğru deyil. Azərbaycan məmurları bəyan edirlər ki, Azərbaycanda özü ilə unutluyur. Biz sən demə süt görüntə üzürük. Hər şey ayarladı, hər şey gözəldir. Belə məruz edirlər yuxarı. Və bu sizin gətirdiyiniz Onlar göstərir ki, Azərbaycanda hər şey pis vəziyyətdir. Mən sosial şiddəti alqışlaya bilmərəm. Amma bir anlığa düşünürəm. İşini kəsilən ana, ata, eyni mələk. O, affiyyət vəziyyətində olur. Yürüşünəz kimi deyirəm, ha? Cinayət törədir, o affiyyət vəziyyətində törədir cinayəti. Və yaxud kimsə bıçaqlayır, təsəvvür edirsin, kimsə bıçaqlamaq onu həyatdan məhrum etmək deməkdir. Bir yoxsul başqa bir işli yoxsulla qarşı-qarşıya qoyulur. Baxın, bugünkü reallıq bununla gerçəkliyi bundan ibarət. Mən onları başa düşürəm, düzdür, adamların bıçaqlanmasını, maşınların yandırılmasını mən
alqışlaya bilmərəm. Amma başa düşməliyəm, bu mənim borcumdur. Və çıxış yolu kimi, Liberal Partiya həmişə çıxış yolu göstərir. Elə belə boğaz görlüğü ilə tənqid eləmir. Tənqid eləyəndə həmişə çıxış yolu göstərir. Çıxış yolu çox sadədir, çox sadə ola bilər. Əhaliyə kommunal kreditlər vermək olar. Tutaq ki, adam başına, tutaq ki, 100 manat, 200 manat, 500 manat, 1000 manat hər nəyəsə, kommunal kredit. Onun müqavilərinin qiyməti kimi çevirmək olar qızıla və ən alçı aşağı faizinin 1-2 faiz deməli faizlə vermək olar ömürlük hətta vermək faizin üstə də faiz qoya gəlsin nə vaxt olsa pulum olsa ödəyərəm işim olsa ödəyərəm və dövlət düşünsün ki onun nə qədər vətəndaşı kommunal xərc alıb qaytara bilinir, yoxsuldur, işsizdirsə, ona iş tapma haqqında düşünsün yerli icra hakimiyyətləri, mərkəzi dövlət orqanları. Və bu minvalla bu məsələni həll etmək olar. Həm dövlət rahat olar, bitirməz. Dövlətin qarantiyası ilə banklar verməlidir bu kommunal kreditləri. Həm vətəndaşlar rahat olur, heç olmasa, iş olmasa da, yoxsul olsam da, heç olmasa evdə qaz, su, işıq var. Belə eləmək olar. Yeri gəlmişdən, mən bunun bu fikri reaksiya edib dedim, bir təkrar edim. Azərbaycanda 100 xidməti yaratmaq lazımdır. Elektron hökumət qurmuruq. Elektron hökumətin tərkibi səs kimi 100 birbaşa prezidentindən layiq qurmaq üçün olmalıdır. Yeri gəlsə, bəzən prezident özü cavab verməlidir. Həmin telefon zənglərinə. Həftədə, tutaq ki, gündə bir dəfə bir adamın zənginə Erdoğan necə zəng eləyir müxtəlif şəhid ailələrinə və ilə və yaxud şiddətə uğramış qadınlara belə zəng eləyir. Bax, eləcə də Azərbaycan bu müsbət nümunəni qəbul etməli və 100 xidməti yaratmalı. 100 xidməti prezidentdən başqa heç kimə tabi olmamalıdır. Gənclərdən və rüşvət almamışlardan, rüşvət görməmişlərdən necə ki, alsan xidmətdəki kimi qadr heyəti yığmaq lazımdır və yeni bir 100 xidməti yaratmaq lazımdır. Bütün nazirliklərin çağrı mərkəzlərini, qaynar xətlərini 100 xidmətinə birləşdirmək lazımdır və elə etmək lazımdır ki, orada telefon yazılsın, danışıq yazılsın, danışanların şəkili görülsün. Bakın, koronavirusdan bilirlər, yoxlayanda görürsən ki, hər şey çıxır, şəkil çıxır, pasport çıxır, şəxsiyyət vəsiqəsi çıxır, sən zəng yazsan, deyilsin. Məmurundu şəkili mi? Vətəndaşında şəkili çıxmalıdır və gündə bir dəfə, gündə bircə nömrəyə, tutaq ki, bir gün ərzində 10 min nəfər zəng edib 100 xidmətinə. O 10 min nəfərdən cəmi bircəsinin adı haqqında kütləvi müraciəti haqqında, kütləvi informasiya vasitələrində bəyanat vermək lazımdır və o işin nəticəsi, müddəti, baxma müddəti qutarandan sonra o işin nəticəsi haqqında bəyanat vermək lazımdır. Onda görün məmurlar necə işləyir. Əvəz bəy, bu kommunal xidmətlərini ödəyə bilməyən və bu cür cinayət törədən şəxslər hansı ki Azərşığın əməkdaşının avtomobilini yandırıb, eyni zamanda Azərşığın əməkdaşını bıçaqlayan şəxs cinayət törədib. Bu cinayətin əslində günahkarı kimdir? Hökumət yoxsa vətəndaş? Formal baxımdan vətəndaş. Formal baxımdan. Yəni görünən hissəsi. Görünmən hissəsi dövlər. Daha görünməz hissəsi. Əsas səbəb. Yanaşma tərzi. Mənə ötdə qardaşıma dəydi, elə bil saman çuvalına dəydi. Psixologiyasından biz hamımız xilas olmalıyıq. Qonşumuzun dərdi ilə yaşamalıyıq. Yəni dövlət yaşamalıdır. Dövlət yaşamalıdır. Dövlət bilməlidir ki, əgər onun vətəndaşı az tutsa, susuzsa, qazsız tutsa, işimsiz tutsa və iləxir və s. dövlətdə mütləq sosial partlayış ola bilər. Yəni, birinci, ən böyük məsuliyyət dövlətidir. Formal baxımdan nətər dəlilər, axırıncı vətəndaşdır. Vətəndaş neynəsin, vətəndaşı elə vəziyyətə çatdırırlar ki, o cinayət törətməyə məcbur edilir. Siz də olsanız, mən də olsam, bəlkə o vəziyyətdə cinayət törədərdim. Özləm, mən sizə bir söz deyim. Birinci,
kommunal xərclərin ödənilməməsinə görə işığı kəsmək olmaz. Yalnız məhkəmənin qərarı ilə icra orqanları kəsə bilər o işığı. İcra orqanları dəvət edə bilər, tutaq ki, Azərişinin nümayəndəsini. Onların göstərişi, yazılı göstərişi o halda kəsə bilərlər. Yalnız o halda. Belə vətəndaşın işığını kəsməyəmiz. Bu bir. İkinci, hüquqda iki anlayış var. Zəruri müdafiə və son zərurət. Son zərurət. Əgər mən müstəntiq olsaydım, əvvəlkə dəkilər ki, böyle iş düşsəydi, həmin o maşını yandıranı, adam bıçaqlayanı mən cinayət məsuliyyətinə cəlb eləməzdim. Niyə? Çünki son zərurətdir. Balası işıqsız qalır, susuz qalır, qazsız qalır. Bir də koronavirus dövrüdür. Koronavirusu tutula bilər, gripət durur, ölə bilər. Öz balasının həyatını qorumaq üçün hücum eləyir, hücum etməyə məcbur edilir dövlət tərəfindən. Deməli, qaz pulu, su pulu, işin pulu yığanlara. Halbuki onlar da günahkar deyil, ha. Onlar da günahkar deyil. O neynəsi? O işığı qazı kəsməsə, işdən çıxartacaqlar, onun balası da qalacaq işsiz. İndiki işsizlik dövründə əhalinin, deyirlər ki, 6% işsizdir, elə deyil. Minimum 56% işsizdir əhalinin. Çünki xalq əhalinin yarısı Azərbaycanda deyil. İşsizlik nə sayılır hüquqi baxımdan? Yaşayış yerindən, yaşadığım yerin 20 km radiusunda işin yoxdursa, işsizsə 20 km yoxdur. Bütün Azərbaycanda adam işi yoxdur. Məcbur olub tərk edib Rusiyaya gedir. Orada yataqxanalarda qalır, evlərdə qalır. Orada kirayə haqqını ödəyə bilmir, orada qaz pulunu ödəyə bilmir. Orada da bıçaqlaşma gedir. Ev yiyəsinin ya öz aralarında, çünki artıq insana çıxmağa məcbur edirlər, qayıtmağa imkanları yoxdur. Sərhəd bağlıdır, quru sərhəd bağlıdır. Hava ilə gəlməyə, hava təyərin düşmək pulları yoxdur. Ondan sonra nətər dəyərlər, həm hökumət, həm Allah bir növ onları unudur. Hökumət onları unudur, yoxdur bu adamlar. Adam yoxdursa problem yoxdur, nə bilmə. Bax, bu prinsipi ilə düşünür Azərbaycan məmurları. Amma bundan da çıxış yolu var. Mən artıq deməkdən yorulmuşam, hər verilişdə mən eyni sözləri təkrar edirəm. Bir növ, 1000 dəfə təkrar edirəm hətta. Təkrar eləməyə məcburam. Əgər dövlət başçısı, prezident İlham Əliyev məmurların maraqlarını nəzərə almasa, onun məsləhətləşmə haqqında, müxalifət iqtidarlıq haqqında fikri havadan asılı qalır. Deməli, birinci növbədə dövlət başçısı İlham Əliyev nə etməlidir? Öz ətrafında, bax, göz bölümünə sirkul qoyub, bax, belə fırlamalıdır. Öz çevrəsində 10, 100, 1000, 10.000, 100.000 məmurun maraqlarını güdən islahatlar keçirməlidir. Məmur pul verib gəlibsə və yaxud kreditə götürürsə, kreditə vəzifə götürürlər. Bilirsiniz, Azərbaycanda. Rüşvət vermir, vəzifəyə gəlir, rüşvətini sonra verir. Rüşvətini sənin mənim elimizdən çıxardır. Həmin o adam bıçaqlayanlardan alır rüşvəti. Deməli, nə eləmək olar? Məmurları maraqlandırmaq olar ki, bunlar mütləq islahatda maraqlı olsunlar. Məsələn, götürək, Avropa ölkələrində əgər buna yetməyə bilərsə, məsələ, Avropada belə çəkilir bizim hükümət. Götürsənən Asiya reformaları. Singapurda Lee Kuan Yew hakimiyyəti atasından alır. Bilirsiniz, Lee Kuan Yew Singapuru nəyə görə Malayziya Federasiyasının tərkibindən çıxardıblar. Çıxarıblar, qovublar ki, bir növ, siz bizə lazım deyilsiniz, sizə dotasiya verməkdən boğaza yığılmışsınız. Lee Kuan Yew atasının hakimiyyəti almış, Lee Kuan Yew baş nazirliyi. Orada elə islahat keçirir ki, İndi bütün dünyada ən yüksək həyat səviyyəsi Singapurdadır. Orada heç kim rüşvət almır. Düşüncə tərzi orada Azərbaycandan da pis edir. Bir qəpik rüşvət alırdılar. Bəlkə də qəpiyin 1/100, 1/1000 qədər rüşvət alırdılar. Neynədilər?
Rüşvet alanlardan. Memur için inediler. Zekat ödeyebiliriz, ödeyebiliriz. Her bir Müslümanın ilde 3.5%'e kadar zekat ödemeye borçludur, öyle mi? Gelin memurlarımıza zekat ödeyelim. Vezmelerine nasıl olur? Memur da adamda. Vezmelerine nasıl olarak? Da ki 1. kategoriyle memur böyle bu kadar alır, 5. kategoriyle bu kadar, 10. kategoriyle bu kadar, 15. kategoriyle bu kadar. İş stajına, bilik stajına nasıl olarak? Ve onlar da liyakatli yaşam, her bir insanın liyakatli yaşamaya bəs edən qədər maaş alsın. Her bir insanın liyakatli yaşamaya can atma hüququ var. Memurun da insan kimi yaşamaya hüququ var. Ama dövlət memura vəzifəni rüşvət kreditinə verib, o hala qoymasın ki, kuzunu burada tapşırma olmaz. O halkı soysun. Bu böyle şey olmaz. Bak böyle şey, bunu eləmək olar. Ve ikinci bir başka təklif var. Bunu da təklif tekrar eləyirəm eləyəsəm de məcburam bunu eləməyə. Deməli, memurları necə maraqlandırmaq olar? Şey keçirmək. Reformu keçirmək. En azı onların çoxu vəzifədə və kreslada otura bilirlər də. Kabinetdə, vəzifədə, kreslədə heç olmadan otura bilirlər. Bir insan qəbul edə bilirlər. Onları maraqlı eləmək olar. Reformaların keçirməsindən. Bax, Milli Məclis, Suskun Milli Məclis, yumuşaq desək, Suskun Milli Məclis heç bir sağlam təklif qəbul edir. Mən onlara deyirəm, sağlam təklif qəbul edəsindən. 23 Martda hayların Ermənistanın 1947-ci ildə Azərbaycanların doğulması haqqında qərar qəbul elədi. Gün İlham Əliyevin 60 yaşının tamam olması günündən bir gün qabaq, əgər onların ordunda prezidentlərinə minnətdar dururlarsa, prezidentlərinin verdiyi çörəyin özləri belə deyilir. Bu çörəyi bizə Heydər Əliyev və İlham Əliyev. Elə deyilir. Qədrini bilirlərsə, qədir bilənlərsə, yığışsınlar İlham Əliyevə, xanımına və bütün dövlətin 3-cü, 4-cü, 5-ci adamlarına, adamlarına, 1-2, 1-2, 3 nəfər, 4 nəfər bəs eləyə bilər. Baş nazirə, 1-ci vitse-prezidentə, prezidentə, 1-ci vitse-prezidentə, baş nazirə və Milli Məclis sədrinə. Desinlər ki, adım nə qoyurlar, qoysunlar. Tutaq ki, siyasi açılım və demokratik milli birlik ombudsmanı, müvəkkili, ictimai əsaslarla. Tutaq ki, nömrə 1, İlham Əliyevə verilir. Nömrə 2, birinci vitse-prezident. Nömrə 3, baş nazir. Nömrə 4, Milli Məclis sədrinə. Desinlər və onlar da bir növ onların boynuna mənəvi yük qoysun. Həm mənəvi yük qoysunlar, həm də onlara dəstək olacaqları haqqında öz üzərinə öhdəlik götürüb, özlərini elan eləsinlər, tutaq ki, barış ombudsmanı və prezidentin imzası ilə alsınlar ki, o da bir tarixdir nəvələrinə qalar. Cina başçılar, bütün partiyaların yapdan tutmuş ən radikal saydıqları müxalifət edək. Azərbaycanda qeydiyyatdan keçmiş bütün partiyaların, bütün yerli təşkilatların üzvlərinə qədər, hər bir partiya üzvünə qədər hər birimizi milli barış, milli birlik ombudsmanı, müvəkkili və necə düşmək haqqını, necə barışmaq haqqında bu vəziyyətdən çıxış yolu üçün bir toplantılar keçirək. Heç olmasa biri-birimizin ölü yerinə gedək, yas yerinə gedək. Mən şəxsən yasa gedəndə məmur görürəm, onu işə salmayın deyə. Onu gözüm çıxı deyə salmasınlar deyə. Tanış məmuram, tanış olamam, mən salam vermirəm. Çünki mən bilirəm ki, mənim daxilimdə bir sensordur. Mən bilirəm ki, mən ona salam versəm, deyəcəklər ki, Liberal Partiya yaxında, Vəstəbirlərinə yaxındır, Vəstəbirlərinə yaxındır və vurun onu, vur. Və rejim bu prinsip üzərində qalır. Amma barış prinsip üzərində qalırsa və onların kapitallarını da 100% ya təmizə çıxartmaq, yumaq lazımdır, ya da ki, 100 illiyə kreditə vermək lazımdır. Demək lazım deyil ki, məmur oğrudur. Sadəcə bir konstitusiyon qanun qəbul edəsiniz. Bu hər şeydən üstündür. Sabah niyə görə konstitusiyon qəbul edəsiniz? Sabah cinayət məcəlləsini. Konstitusiyadan qüvvəcə aşağıda olan, aşağı qüvvəyə malik olan cinayət məcəlləsini götürər. Hansısa məmur yenə də, hansısa bugünkü məmuru cinayət işi aça bilər. Belə şeylər də ola bilər. Olmasın deyə. Hə,
həssis qəbul edir ki, heç maliyyə vəsaiti məlum olmayan da demirik. Azərbaycan Konstitusiyasının Konstitusiya aktını filan maddəsinə uyğun olaraq dövlətlə əməkdaşlıq etməyə hazıram. Bir bir mesaj atsın kütləvi şeylərdə, kütləvi informasiya vasitəsilə. Bu kifayət ki, hətta həmin adam cinayət məsulində bundan sonra olsun. Və sonra demək ki, nə qədər pulu var? Tutaq ki, 100 milyon. Haradadır filan banklarla? O banklarla, o dövlətlərlə əməkdaşlığa getmək lazımdır. Bax, bunun tutaq ki, 20%-ini, 50%-ini orta qoyar ki, qalanı qaytarıq Azərbaycanın sayıq. 150 kredini, dövlət qarantisi. Bu pullar gətirilir bura. Və ona dövlət sifarişləri verilir. Dövlət sifarişləri. Tutaq ki, Qarabağın bərpa olunması. Ona dövlət sifarişi verək. Və gəlirini tutaq ki, 10%, 15%, 20% Azərbaycan xalqına verilməsi haqqında nizamnaməsini göstərir. Və Azərbaycanda yetişən, Azərbaycan kənd təsərrüfatında şorba qəlidir. Azərbaycanda bir çürük pomidor belə yetməyə bilər. Bütün məmurlar yayılır Azərbaycana, bütün müxalifə, bütün siyasi partiyalar, bütün hökumət yayılır Azərbaycan. Kim harada nə prinsipinin, kim harada tutaq ki, nəyin yetişməsini məşğul təşkil edə bilər. Elə bıraq Avropa bazarlarına, siz bilirsiniz, Manchesterdə 1 kilo karalev xurmanın qiyməti 43 dollardır, 70 manat. 43 dollardır, təsəvvür edirsiniz. Bütün Avropa bazarlarıdır, SNG, MDB bazarlarıdır, bütün dünya bazarlarıdır. Azərbaycanın təmiz malları ilə, ekoloji təmiz malları ilə biz hət elə bilərik. Və elə bir obraz yaradarıq Azərbaycanlara, necə ki, müəyyən Sovet İttifaqında var idi bu müəyyən mənada. Azərbaycanlılar manistilər, ələçıxdılar, alicənatdılar, böyükdülər, bəydilər, kişidilər. Yeri gəlmişkən, Azərbaycanda mən onu tərəfdarıyam ki, müzakirəyə çıxarılsın, 60 yaşından yuxarı olan və Azərbaycan xalqına xüsusi xidmətləri göstərmiş adamlara fəxri adlar verilsin. Tutaq ki, bəy. Bəy, filan kəs bəy. Belə mən bu məsələni təfərrüatına baxmaq istəyirəm, amma bu barədə bir geri çıxırmışım. Çox sağ olun, Avaz bəy, təşəkkür edin. Buyurun.